Hansı yola səmtə dönsəm gələrsən? Sağa, sola boylansam, qaçsam, gələrsən? İçki içib, sərxoş olub bəzənsəm, dərdə düşsəm, qan ağlasam, gələrsən? Hansı tərzdə şeir yazsam gələrsən? Dünyaya hayqırıb qəzəl desəm, gələrsən? Bəlkə gəlmək istəmirsən, bilmirəm. Yollarına çiçək sərsəm, gələrsən? Hər sənsizlik bir ölümdür içimdə. Gecə düşsə, ayı söksəm, gələrsən? Əlim üşüyər, rəsmini çəkdikcə. Dualarla səni çəksəm, gələrsən? Könlüm düşsə qaranlığa, dərinə. Səni yazsam qırıq-qırıq sətirə. Bir kitab tək atsam özümü sənə, oxuyub da göz yaşımla gələrsən? Bir musiqi səslənsə ahəstəcə, xatirələr dolsa yenə könlümcə, notlar arasında adın gizlənsə, o səslərin pıçıltısı ilə gələrsən? Adını daşısa gecə yuxular, gözlərimə dolsa sönü yulduzlar, səni görmək ümidi ilə ağarsa saçlar, səhər kimi gün doğanda gələrsən? Mən ki səni hər nəfəsdə yaşayıram, sənsizliyi susqunluqda daşıyıram. Son nəfəsim sənə çatsa ey sevgilim, qəbrim üstə bir dua tək gələrsən? Gözlərimdə dəniz olub hər gecə, boğuluram sənsizliyin içində. Ümid adlı bir ada var qəlbimdə, sahilinə sığın desəm gələrsən? Könlüm bir qoca ağac tək əyilib, yarpaqlarım sənsizliklə saralıb. Payız olub hər fəslimə səsin, bir səpələnən külək tək gələrsən? Adını mən illər boyu əzbər tək, dilimdə yox, ürəyimdə saxladım. Zaman keçib, saç ağarıb, göz solub, o yaşlanmış baxışımla gələrsən? Gecələrə danışsam sənsizliyimi, ürəyimdə daşısam gizlinliyini, bəlkə dualarım toxunar sənə. Bir ürpəriş, bir baxışla gələrsən? Bir məktub tək yazılsam kağızlara, kövrəlsəm də köhnə albomlara, sözlərimin altına adını yazsam da, imzamdakı titrək səslə gələrsən? Gedən getsin, mən qalmışam yerimdə, qələmimlə yazıram sənsizliyi də. Bu şeirin axırına da qoysam nöqtə, o nöqtədən başlayaraq.